arkadaşları. Bu ona heyhat, canı birindədir, ruhu birində. Nə verib ölümə sevildiniz belə, şəhidlik dadını o da mı bildi? Sizin əlinizdən tutanda hələ görəydiniz, diz söküb necə əyildi? Mənzil tükənməz siz gedən yolun, sıldırım qayalar, meşələr durur, daha torpaqlardan arxayın olun, kişinin yurdunda kişilər durur. İllər boyu ayrılığı, həsrəti qoymadılar, qala qışa oğullar, sizdən aldı cəsarəti, qeyrəti, ölməz ruhunuzla qoşa oğullar, vətən torpağında səfərbərdilər, səmada qartal tək yaşadı ruhlar, qırıb yağları yerə sərdilər, bu gün xan kəndini şad ruhlar, ölümü cismiylə yarı bölənin, ürəyi döyüşən biləyindədir, döyüş meydanında qalib gələnin, Aras kimi bizim şəhidlərimizin ruhu keşiyində bəraindədir. Təşəkkür edirəm.